Allaha həmd olsun ki, günümüzdə çox sayda universitetlər vardır. O vaxtlar insanlar İslam elminə yiyələnmək istədiklərində, ətraflarında yetəri qədər bir şeylər yox idi ki, getsinlər, oxuyub öyrənsinlər. Tələbələrə yüksək səviyyədə mühazirələr və dərslər verən heç bir yer yox idi. Sadəcə çox az sayda səs yazıları və kitablar vardı. İndi isə Allaha həmd olsun yüzlərlə kitab və səs yazıları, videolar var. Seçimdə əsla qıtlıq yoxdur. Nəyi seçib öyrənəcəyin sadəcə sənin öz maraqlarına qalıb. Və Allaha həmd olsun ki, indi dünyanın bir çox ölkəsində İslamı çox gözəl şəkildə tədris edən universitetlər var. İstəyən kəs bu universitetlərdə tədris ala bilir. Öz dininin təməl prinsiplərini öyrənə bilirlər. Ancaq çox üzücü bir gerçəkdir ki, bugün müsəlmanların əksəriyyəti bir çox bəsit şeyləri düzgün şəkildə necə edəcəklərini belə bilmirlər. Bugün müsəlmanlar bilmir ki, etdikləri əməli pozan şeylər nələrdir. Misal üçün, bugün gənclər kimya dərsi keçərkən bütün kitabı, düsturları və mexanizmləri əzbərləyə bilirlər. Və əlbəttə ki, bu çox yaxşı bir haldır. Ancaq bu gənclər heç düşünmürlər ki, müsəlman olduqları halda Allahın kitabını hələ də bilmirlər və ya Peyğəmbərin sünnəsini bilmirlər. Bu çox təəccüblü və təəssüf verici bir haldır. Müsəlmanlar dinlərini görməzdən gələ bilməzlər. Əvvəldə də dediyimiz kimi, hazırda elm öyrənmək üçün nələrisə atıb səfərə çıxmağa ehtiyac da yoxdur. Həm də İslam elminə dərindən yiyələnmək hər kəsin üzərinə də fərz deyil. Amma hər birimizin, hər bir müsəlman fərdin üzərinə fərz olan şeylər var ki, onlar da İslamın təməl bilgiləridir. Bir müsəlmanın əqidəsi necə olmalıdır, necə ibadət etməli, necə oruç tutmalı, necə dəstəmaz almalı və s. Bizi İslamdan çıxaracaq, ibadətlərimizi batil edəcək əlamətləri bilmək hər birimizin üzərinə borcdur. Nə ilə məşğul olursunuzsa olun, fərq etməz. İşinizin təməllərini bilmək məcburiyyətindəsiniz. İqtisadiyyatçısınızsa iqtisadiyyatın əsaslarını bilməlisiniz. Bir həkimsizsə nəyin doğru, nəyin yanlış olduğunu bilməlisiniz. Hansı sahədə işləyirsiniz işləyin, bu sahənin təməllərini bilməlisiniz. Və bütün bunları ana dilimizdə və ya ingilis, rus, türk dillərində də asanlıqla tapmaq olur. Beləliklə də hər bir müsəlman kitablardan, səs yazmalarından, mühazirələrdən, mümkünsə də seminarlardan istifadə edərək İslamın təməl bilgilərini öyrənməlidirlər. Allaha həmd olsun ki, bunun üçün kifayət qədər şansımız da var. Hansı ki, 20-30 il öncə heç biri yox idi. İndi bütün məlumatlar qapımızın ağzındadır. Bunun üçün ölkəni tərk etməyə də ehtiyac yoxdur. Və beləcə bir müsəlman olaraq, dinimizin təməl bilgilərini öyrənmiş olarıq. Əgər biz özümüzə müsəlman deyir, İslamı din olaraq qəbul etmişiksə, bir qayda olaraq hər birimiz bu dinin əsaslarını bilməli, İslam əqidəsini, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin həyatını, fikri öyrənməli və həyatımıza tətbiq etməliyik. Bununla da əsas dini bilikləri olan bir müsəlman olaraq, ətrafda yayılan xurafatlardan da uzaq durmuş olacaq və insanların yalanlarına aldanmayacaq. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.